Demek ki geldiniz, bu kişi sizi götürdü, kaçtı. 30 yaşınız var idi. Kimin neçə yaşı var? O 30, onda 32 yaşı var. 32, demek 2 yaş büyük. Böyle o kadar aralarda yaş farkı olmuyor. Hara getirdi sizi, kaçırdı? Kaçırdı, apardı uşaqlarının yaşadığı kendi. Niye kaçırdı, ölsün getirmişsin de. Hara kaçırdı? Hala deyirler de, indi kaçırma deyirler. Hacıqabılın odulu kendi. Geldiniz, gördünüz ki evde 3 balaca körpəsə. Yok, demişdi uşaqlarım var, dedi gedek uşaqlarımla tanış edeyim. Neçə yaşları vardı uşaqlarım? Oğlunun indi hal-hazır 12 yaşına keçir. Yok, siz gedəndə. Gedəndə balacaydı. Balaca kızın 3 yaşı var idi. Onun 6 yaşı var idi. Kız, o bir ikinci kızın. Oğlunun da 9 yaşı var idi. Hə, gəldi siz uşaqlar gördünüz. Sizi gətirəndə necə təqdim elədi uşaqlara? Dedi mamamız, bundan sonra mamamız budur. Siz necə mamalıq elədiniz? Eləmiş. Eləmədiniz. Niye eləməyib, eləyib? Eləməyib. Nə bilirsiniz? Mənim ürəyimdən bir his keçdi ki, o analıq eləməyib. Siz de ürəyiniz belə dəhşət deyir. Mən bilmirəm, mən onu bilirəm ki, ürəyimdən keçən his eşitmək olar. Hələ bilmək olmaz. Baxaq da, nə olar ki? Əgər bir insan, bir insan, deməli o uşaqları, biyaqları Pərvanə sual verdi, Elibaşı yaxşı da elədi sual verdi. Pərvanə sual verir ona ki, niyə getdin? O deyir ki, deməli, mən elə hesab elədim ki, o deyəcək ki, onun anası ölüb, ya xəstədir, uşaqlar qalıb, onlara baxan lazımdır, belə elə. Mənim yazım gəldi, onlara analaq eləmək istəyəm. Qadın deyir ki, ay məni qınayanlar. Qadın deyir ki, mənim yaşım keçmişdi, dedim ki, məsələ getməliyim, getdim ona da. Xeyr, elə deyir. Mən başqa cür fikirləşirəm. O qadın elə düzünü deyib, yaşım keçirdi, ona görə ərə getmişəm. Əgər bu o kişini bəyənməsəydi, istəməsəydi onu, necə gedib ondan uşağa baxmaq xatirində gedib uşağa baxacaq, bu bir. O uşağa baxmıyor. İkinci, qadın halal olsun, düzdə fikirləşib onu da deyib. O siz deyiniz, o pafos, o yalandır. Pafos deyil, o mənim həqiqətən analiz eləyib dediyim sözdür. Şəxsi fikrim budur ki, o qadın birinci bilə-bilə ki, kişinin 3 uşağı var, istəyib, gedib onu... Siz özünüz demədiniz, yaşım keçirdi, ərə getdim. İndi o da deyir, da yanında, indi subaya gedə bilmədi. Deyərdi, ayrı söz deyərdi. Deyərdi ki, mən onun uşaqlarına görə getdim, analı veriyor. Pərvanə sualı belə qoydu ki, niyə? Pərvanə düz qoydu sualı. İndi mən başa düşdüm ki, Pərvanə sualı. Uşaqlarına özü baxmırdı, o anda nənəsinin yanında idi, nənəsi gəlib baxırdı uşaqlara. Özü yalnızca Şirvan şəhərində işləyirdi, orada qalırdı. Ha, sən baxmadın uşaqlar, nənəsə baxmadın? Belə burdan görünür ki, o uşaqlarına baxmaq üçün, mən bir şey başa düşdüm, çox üzr istəyirəm Şəfqə xanım. O uşaqlarına baxmaq üçün sizinlə ailə qurub, götürüb qaçıb, siz də ki, yaşınız keçdiyi üçün onunla ailə qurub, verib birgə yaşamışsınız. İndi şikayətinizin axımı özüm burada oxumadım ki, görün bu hara işlə, hara gedir. Sonra elə oldu ki, bu demək, o kişiyə getdiyinə görə anası bundan imtina edib, düzdür mü? Bəli, 3 uşaq atasına qoşulub qaçdı. Sən niyə 3 uşaq atasına qoşulub getmirsən? Necə doğma anam, hə. Və indiyə kimi danışmırsın? Yox, danışmırsın.